Türkiyənin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasında konstruktiv rol oynayacağını əminik. APA-nın Moskva müxbiri xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Türkiyəli həmkarı Hakan Fidan'la danışıqlarının yekunlarına dair birgə mətbuat konferansında bildirib. Rusiya Xarici İşlər Nazirliyinin başçısı vurğulayıb ki, danışıqlar zamanı Cənubi Qafqazdakı vəziyyət müzakirə olunub. Lavrov Rusiya və Türkiyənin Cənubi Qafqazın münasibətlərinin normallaşmasında maraqlı olduğunu söyləyib. O qeyd edib ki, Rusiya Türkiyə-Ermənistan münasibətlərinin normallaşmasında da maraqlıdır. Rusiya və Türkiyə Cənubi Qafqazda regional əlaqələrin, kommunikasiyaların açılması ilə bağlı Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üçtərəfli razılaşmalarının həyata keçirilməsində maraqlıdır. Əminik ki, Türkiyə bu razılaşmaların həyata keçirilməsində konstruktiv rol oynayacaq.